Məktəblərdə şuar kimin belə bir söz yazılır. Nizami Gəncəvinin məşhur ifadəsidir. Qüvvət elmdədir, başqa cür heç kəs, heç kəsə üstünlük eləyə bilməz. Uşaq baxır ki, evdəki valideynin zərrə qədər elmi filanı yoxdur, amma yaxşı pulu var. Müəlliminin isə elmi var, pulu yoxdur. Və o elmi olmayan pullu valideyn çox gözəl şəkildə bu müəllimin üzərində üstünlük eləyir. Qüvvəti daha çoxdur. Yəni, görür ki, Nizaminin dediyi utopiyadır, reallıq deyil. Və ona görə düşünür ki, o yolu gedim. Nə yolu olursa olsun, mən pullu görünməliyəm, çünki pullu görünsəm güclü görünəcəm, biraz da əzələmiş şirtməliyəm, maşınımı yekətməliyəm. Müxtəlif formalar var da, yəni o atributika var da, telefonundan, ölçüsündən tutmuş, hər şeyə qədər, yəni xüsusi normativlər var ki, bir obraz formalaşsın, adam yiyən obrazı. Və salam. Bax, problem ondadır. O şuarları çıxartmalıyıq. Əgər həqiqətən qüvvət elmdə deyilsə, məncə elmdə deyil, hələ ki. Biz buna nail ola bilməmişik. Hələlik qüvvət məhz cahillikdə haramla güc qazananlardadır. Nə vaxt ki, doğru əllərdə olacaq qüvvət, onda hər şey öz-özünə düzələcək.